Bugünün tarixinə aparan yol nə qədər uzun olsa da, çətin olsa da, amma nəticə çox uğurlu oldu. Və ən əsası odur ki, hərb tarixində də özünə məxsus hadisələr baş verdi ki, hansı ki bu bizə böyük bir zəfərə qayıdışın önəmini kəsb etdirdi. Və belə bir günlərdən birini biz ötən gün qeyd etdik, Tovuz döyüşlərinin 3 il münasibəti ilə, Tovuz döyüşlərindən 3 il ötürdü, amma hadisələr intensiv şəkildə hələ də davam edirdi. Demək olar ki, iyun ayının 20-sinə qədər hələ də gərginlik yaşanmaqda davam edirdi. Böyük zəfərə gedən yolun son addımları idi. Və biz bu Tovuz döyüşləri ilə bağlı hərbi ekspertlərimiz, xüsusi mütəxəssislərimizlə bu barədə söhbət açmışdıq. Bugün də bizim dəyərli bir insan, hərbi ekspert Tərlan Eyvazovla bağlı elə həmsöhbətimiz olduğumuz o dönəmə bir daha qayıdacağıq və Tovuz döyüşlərinin məhz növbəti günlərində baş verən hadisələrdən söhbət açacağıq. Tərlan Əm, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gəlmişsiniz. Sizi də hörmətli izləyicilərinizi də səmimi qəlbdən salamlayıram. Azərbaycan ordusunun qəhrəmanlıq salnaməsinə yazılan, qızıl hərflərlə yazılan daha bir əməliyyat idi Tovuz döyüşləri. Və istəyirəm ki, 3 il bundan öncəyə qayıdaq və hal-hazırdakı gedən proseslər nə idi, necə gedirdi? Barədə məlumat. Çox sağ olun, çox dəyərli sualdır. Mən də çalışaram, qısa zaman kəsində müəyyən qədər bu məsələ öz münasibətimi bildirəm. Çünki elə sizin bu studiyanızda da, digər studiyalarda da, bu möhtəşəm televiziyanızda 24 saat ərzində daimə sizlər, elə müəyyən qədər də bizdə sizə qoşularaq həmin hadisələri şərh etməyə çalışmışıq və siz doğru qeyd elədiniz ki, məhz qələbiyə gedən yolumuz o 44 günlük mübarizə və onun sonunda olan o möhtəşəm qələbə Tovuz döyüşlərindən başlandı. Çünki o vaxta qədər belə bir imitasiya yaranmışdı ki, güya beynəlxalq güclər bu məsələni sülh yolundan həll edəcəklər. Amma bilindiyi kimi, Ermənistanda çox böyük təlatümlər yaşandı, Serj Sarkisyan hakimiyyəti istefaya göndərildi və onun əvəzinə bugün də mövcud hakimiyyətdə olan Paşinyan hakimiyyətə gəldi və onların hələ müxalifətdə olarkən verdiyi bəyanatlar qaldı bir tərəfdə. Təbii ki, özünün, mən deyərdim, müəyyən qədər siyasi çəkisinin azlığından sonra təcrübəsizliyi zəminində o elə düşündü ki, hələ özündən əvvəlki, sələflərindən dirəli gedə bilər, Azərbaycanın yeni ərazilərini işğal edə bilər və özünün hakimiyyətini bir daha möhkəmləndirə bilər və bu onun özünün və onun hərbi siyasi onların komandanlığının bəyanatlarında daha öz əksini tapırdı. Ona görə də məxsusu olaraq onlar belə bir təxribat düzənlədilər və həmin siz deyiniz, qeyd etdiyiniz zamanda, yıl ayının 12-sində bizim Tovuz rayonuna şərti sərhədimiz olan, Ermənistan sərhədimiz olan orada bizim bir postumuzu ələ keçirdilər. Və təbii ki, bundan sonra da Azərbaycan tərəfi, Azərbaycan əskərləri, hərbiçiləri o postun alınması, düşmənin geriyə oturulması uğrunda döyüşlərə başladılar. Yəni, işte, məsələ bundan başlandı. İkisi başladı, sonra növbəti günlərdə də davam etdi. Təbii. Və biz elə media üzərindən də bir çox təxribatların baş verməsi, yalan məlumatların Ermənistan mətbuatında yayılması, hətta bəzi yüksəkliklərin yenidən geri qaytarılması kimi məlumatları da aldıq. Tərlan Əm, gəlin düşünək ki, 20-ci əsr, 21-ci əsr artıq demək olar ki, hərbi əməliyyatların həyata keçirilməsi. Bu, ötən illəri müharibəsi deyildi. Bu, demək olar ki, rəqəmsal texnoloji yüksəkliklərin inkişaf etdiyi bir dönəmdə aparılan hərbi əməliyyatları idi. Yəni, hər bir amili nəzərə alsaq, hərbi döyüş qabiliyyətinin formalaşması, yüksək nizam-intizam, vətənpərvərlik ruhu, bütün bunları nəzərə alsaq, döyüşlərin uğurla həyata keçirilməsi məhz zəfərə aparan yolun açılışı idi desək, yəni bütün bunlar bunu tamamlayır mı? Təbii, mən sizinlə tamamilə razıyam, amma burada bir balaca mən özümdən də bu sizin fikirlərinizə əlavə etmək istərdim. Ondan hələ 4 il öncə, 2016-cı ilin deməli, aprel ayında aprel döyüşləri baş verdi, bildiyiniz kimi o da 4 gün çəkdi. Və onda da artıq onun ilk simptomları görünməkdir və düşmən tərəfindən tam şəkildə və eləcə də düşmənin arxalandığı beynəlxalq güclərə tam şəkildə çatdırıldı ki, Azərbaycan heç vəzlə öz torpaqlarını, işğal olunan torpaqlarından vaz keçəsi deyil və onun da uğrunda göründüyü kimi çox böyük hazırlıqlar yapır. Və biz bunun, siz dediyiniz o məsələləri ilk olaraq orada gördük və təbii ki, eyni texnoloji bizim vasitələr üstünlüyümüz burada tətbiq olundu. Amma demək olmazdı ki, düşmən də əlinin üstünə qoyub susub qətiyyən,
onlar da artık müəyyən tədbirlər görmüşdülər və həmişə olduğu kimi yenə də o erməni ikiyüzlülüyü, erməni deməli o fırıldaqçılığı deyərdim. Ondan sonra həddən ziyadə hiləgərliyi burada işte işə düşmüşdü, amma bu işə yaramadı. Çünki bildiyiniz kimi 12-si qeyd etdiyiniz kimi başlasa da, daha sonra Rusiyanın və ATƏT-in digər həmsədrlərinin vasitəsilə güya bu saxlanılmağa doğru gedirdi və ayın 15-ində elə bir ki müəyyən qədər nisbi sakitlik oldu. Amma ayın 16-sində isə düşmən tərəfi tam gücü ilə, tam heyətli hücuma keçdi. Kiçik bir ərazidə, siz fikirlərin, 3 briqada cəlb olundu. Biz Nazor, bunlardan biri Dilican deməli briqadası idi. Biz Nazor briqadası idi. Daha bir digər deməli moto atıcı briqada dediyimiz kimi kiçik bir əraziyə cəlb olunaraq oradan tamamen zərbə qrupu yaratmaqla bizim Tavuz və ətraf rayonlarımızı işğal etmək məqsədi daşıyırdı. Və buradan da bildiyimiz kimi hələ o dövrdə də bütün beynəlxalq deməli şəhərçilər hamısı bunu qeyd edir ki, oradan məqsəd Azərbaycandan Gürcüstan üzərindən Türkiyə oradan Avropa çıxan o həmin enerji qaynaqlarını zəbt eləmək idi və bununla da Azərbaycanı bir dəfəlik fak karşısında koyup o teslimçi, biabırçı sülh sazişine kol çektirmeyden ibaret. Ama bunun da karşı bildiğiniz gibi komandanlığımız ve kahraman dövüşçülerimiz tarafından qətiyyatla alındı. Ve o günlerin tarixine dikkat getirdik de sözsüz ki itkilerden de vazgeçmedik. Azerbaycan tarafından da itkiler oldu. Değerli insanları hatta itirdik desek yanılmarıq. Ve yüksek rütbeli hərbi qulluqçuların şehit olması bu da bir göstericiydi. Tarlan Hanım, yəqin ki razılaşarsınız. Təbii ki, təəssüflə olsun da qeyd etməliyik ki, yəni o siz deyən məsələni belə izah etmiş sahi var ki, təbii ki, öndə heç vaxtı general və yaxud komandir korpus olmamalıydı. Amma buna baxmayaraq bizim insanlarımızın, birinci növbədə hərbçilərimizin, yüksək rütbəli zabitlərimizin ürəyində o qədər düşmənə qalib gəlmək bir eşqi var idi ki, onlar hamıdan önə çıxmağa çalışır və döyüşü bilavasitə öz yerindən idarə etməyə deməli, səy göstərirlər. Və burada da təbii ki, bizim hamımızın sevimlisi, bütün xalqımızın sevimlisi bizim Polad Paşamız, hamının dilindən səslənən, orada təbii ki, onunla da bir yerdə bizim digər zabitlərimiz, İlqar Mirzayev və digər zabitlərimiz şəhid oldu. Və bundan başqa da deyərdim ki, baxmayaraq ki, orada mülki əhali yaşayır, Ermənistan tərəfi heç azına bozuna baxmadan kiçik bir kəndi, yəni Tavuz rayonunun Ağdam kəndini çox sərt atəşlərə tutdu. Təsəvvür edin, kiçik bir yerə 20-dən çox mərmi düşmüşdü və orada 76 yaşında bizim bir mülki vətəndaşımız da həlak olmuşdu. Və bütün bunlar onu göstərirdi ki, yəni Azərbaycan tərəfi, Azərbaycan ordusu, Azərbaycan döyüşçüləri nəyin bahasına olursa olsun, öz həyatları bahasında olursa olsun, düşməni heç bir vəclə öz torpaqlarımıza yaxın bırakmayacaq, əksinə onu oradan vurub çıxarmaq əzmindədirlər və biz də bunun hamımız şahidi olduq. Tərlan mənim, insanlar arasında da böyük ruh yüksəkliyi var idi, bu döyüş əzmi var idi, qəhrəmanlıq hissi var idi. Hamı işğaldan, işğal olunan torpaqlarımızı həmin anda belə geri qaytarmaq istəyirdi sanki. Bir birlik var idi, insanlardan dəstək aksiyaları keçirilirdi, Tovuza bir axış var idi. Təbii. Bax, bu barədə bu insanların milli ruha, vətənpərvərliyə olan, vətənə olan münasibəti barədə istəyirdim. Çox sağ olun, çox yerində deyilmiş bir sualdır. Məsəl ondadır ki, mən bura gəlməmişdən öncə bir daha həmin dövrə aid olan materialları izlədim, özümün arxivimdə olan və orada ilkin olaraq bir məqam vardı, onu mənə Tovuz rayonundan göndərmişdilər. İlkin artıq şəhidlər deməli olarkən və yaralılar olarkən, baxmayaraq geri xatırlasa, həmin dövrdə çox ciddi pandemiya qadağaları var idi. Bütün dünyada bu virus məsələsi ilə bağlı ciddi tədbirlər görülürdü. Amma insanlar bütün o qadağaları aşaraq, əllərindən gələn yalnız o idi ki, həmin yola çıxaraq bizim o şəhidlərimizi, qazilərimizi hamısını alqışlar altında qarşılayırdılar və onları məxsusi yerlərə, deməli, istiqamətlərini hamısını alqışlar altında yola salırdılar. Yəni, bunun özü bir göstəricidir. Hərbi sıralara qoşulmaq istəyənlər də var idi. Hərbi sıralara qoşulan adamlar minlərlə idi. Təbii ki, onların qarşısına alınması özü bir çətinlik yaradırdı. Ondan sonra isə dediyiniz kimi xanım buyurdu, Bakı şəhərinin özündə olduqca çox böyük həzimli və heç kəsin təşkil etmədiyi, o nifrətdən yaranan, düşmənə qəzəbdən yaranan, azadlıq eşqi ilə yaranan belə bir deməli, tədbir oldu, belə bir izdiham oldu. Təbii ki, orada müəyyən xoşa gəlməyən, mən pandemiya dövrünü, məxsus olaraq onun səhərsi günü və orada artıq
İstər Azərbaycan hakimiyyəti qarşısında, istərsə bütün dünya qarşısında məsələ qoyuldu ki, artıq bundan barışmaq olmaz. Çünki bunun başqa yolu da yoxdur. Hı-hı. Əgər səninlə danışıq aparan bir tərəf deyirsə ki, Qarabağ Ermənistandır, nöqtə. Və biz artıq heç nəyə də deməli geriyə çəkilən deyilik. Və ondan əlavə hətta Naxçıvana, bizim Gəncə Pasar bölgəsində də öz iddialarını bilavasitə Ermənistan Müdafiə Nazirinin dilinə səsləndirdilər. Burada artık geriye yol yok. Hansı danışıqlardan söhbət gedə bilər. Burada yalnız qeyrətə sarınaraq, bütün qüvvəsini bir biləyə sarıyaraq, yalnız və yalnız burada müharibə və düşmənə ya ölüm ya öldürüm məsələsi vardır. Bu da ki, göründüyü gibi. Burada bilirsiniz, xalqın bu etirazının bir yaxşı cəhəti də ondan ibarət oldu ki, qeyd etdiyimiz kimi bütün dünya gözləri, birinci növbədə Rusiya bunu gördü ki, yəni burada artık heç nəyi qorumaq, heç nəyi nə bilim bağlamaq, nəyəsə ümid verici bəyanatlar səslənməyin yeri deyil. Burada Azərbaycan xalqının fikri qətidir, Azərbaycan dövlətinin fikri qətidir. Torpaqlar ya belə, ya elə deməli işğaldan azad edilməlidir. Amma Ermənistan tərəfi təbii ki, bütün bunlara qulaq asmadı. Ona görə də 44 günlük müharibədə artıq öz cavabını da aldı. Tarlan, mən milli orduda xüsusilə nizam-intizam, hərbi təlimlərdə nizam-intizam qaydalarını diqqət çəkmək istəyirəm. O günləri xatırlasaq, Azərbaycan tərəfindən bir nəfərin də olsun fərari kimi qeydə alınmaması, amma əks tərəfdə, yəni postu qoyub qaçmaq kimi, həm əskərlərin, həm zabitlərin bu cür hərəkətləri dünya ictimaiyyəti tərəfindən də yaxşı müşahidə olundu. İstəyirəm buna da diqqət çəkək. Nəinki dünya ictimaiyyəti tərəfindən, təbii ki, bizim tərəfimizdə belə bir məlumat var idi ki, həmin dediyiniz dövrdən başlayaraq, bugünkü müzakirədə 44 günlük savaşda da Ermənistan tərəfi 10 min nəfər, deməli onların fərarisi olub. Amma bu yaxınlarda o qarşı tərəfin ittihamlarına cavab verən Paşinyanın həyat yoldaşı Anna bildirdi ki, 11 min nəfərdən artıq deməli Ermənistan ordusunun fərarisi olub. Yəni öz ailəsini, öz iqtidarını müdafiə etmək məqsədi ilə bunu səsləndirdi ki, axı biz necə döyüşə bilərdik ki, bizim 11 min nəfərdən artıq deməli fərarimiz olub. Gördünüz ki, bunu biz demirik. Bunu artıq özləri belə etiraf edirlər və belə bir məqamda da təbii ki, həddən ziyadə fərarlı olan yerdə də ordunun hər hansı bir döyüş qabiliyyətindən danışmaq yersiz. Hətta itkiləri də gizlədirdilər. İtkilər də müəyyən qədər gizlədir. Çünki o itkilərin gizlədilməsi üçün onların əlində müəyyən əsaslar var. Görə. Çünki onlar bilavasitə Ermənistan ordusunun itkilərini deyirlər və tanınmamış o qondarma qurumun, qondarma ordusunun itkiləri barədə demirlər. Ondan sonra xaricdən oraya gələn muzluların itkiləri barədə demirlər və ona görə də onların itkiləri qat-qat azaldılmış şəkildə olur. Amma bütün bizim kəşfiyyatımız əlində bunlar haqqında müfəssəl məlumatlar var. Hətta orada valideynlərin Müdafiə Nazirliyinin qarşısına toplaşıb və biz istəmirik ki, bizim övladlarımız başqa torpaqda həlak olsun kimi ifadəsi artıq Qarabağın da onlara məxsus olmasının bir göstəricisi idi. Bunu artıq biz özümüz də müşahidə elədik və bu demək olar ki, döyüşlərdə həm ölkənin milli ruhu, həm iqtisadi qüdrəti, həm nizam intizamı, hər bir şey öz qaydasında açıq şəkildə özünü nümayiş elətdirdi Təllam əli. Bilirsiniz, məsələ bundadır ki, bəli, haqlısınız, amma orada müəyyən nöqsanlar da özünü göstərdi. Yəni, kateqorik olaraq Ali Başkomandan tərəfindən göstəriş verildi ki, heç nə gizlədilmədən bütün məsələlər müfəssəl şəkildə nöqtəsinə qədər tədqiq olunsun və mənə məruz edilsin. Təbii ki, bu barədə mətbuata deyilə bilməzdi, amma bu barədə mən dəqiq bildiyimə görə bugün də açıqlaya bilərəm ki, olduqca ciddi, deməli, həmin işi bilən mütəxəssislər tərəfindən çox ciddi şəkildə araşdırmalar aparıldı, bütün səhvlər çözüldü və Ali Başkomandana müfəssəl məlumat verildi və bu məruzadan sonra çox qısa zaman kəsiyində ordumuzda çox böyük işlər görüldü. Çox qısa, mən özüm üçün hətta iki müharibə keçən bir ehtiyatda olan bir zabit kimi, azdan çoxdan yaşı 60 keçən adam kimi olduqca belə həddən siyada heyrətamiz oldu. Və bütün dünyanın özünün bu sahə üzrə olan mütəxəssisləri, şərhçiləri, ekspertləri üçün də bu gözlənilməz oldu ki, Azərbaycan ordusunda gör nə qədər Azərbaycan xalqında dövlət, nə qədər istək var ki, çox qısa zaman kəsiyində həmin o olan az çox nöqsanlar da aradan qaldırıldı və artıq bu sentyabr ayında 44 günlük savaşa biz başlayarkən artıq tam şəkildə, müfəssəl şəkildə bizim ordumuz bütün dünyanın qabacıl orduları bir sırasında NATO ordusu standartına uyğun olaraq bu döyüşlərə başladı və çox qısa zaman kəsində qalib gəldi. Və heç şübhəsiz ki, ordum varsa yurdum var ifadəsi təbii, burada təbii. Da öz bariz nümunəsini tapır. Tərlan bəyəm, təşəkkür edirik dəyərli fikirləriniz üçün və biz də çalışdıq ki, o baş verən Tovuz fəxr, qürur hissi bizə yaşadan Tovuz döyüşlərindən qısa bir ekskurs edək. Proqramımız isə davam edir.